Birinci vitse-prezident Mehriban Əliyeva da tibb işçilərini peşə bayramı münasibəti ilə təbrik edib. Rəsmi Instagram səhifəsində paylaşdığı təbrikində koronavirus pandemiyası ilə mübarizədə əsas yükün məhz səhiyyə işçilərinin üzərinə düşdüyünü qeyd edən birinci xanım bu müddət ərzində bir daha onların peşəkarlığına vurğulayıb. Biz sizin fədakarlığınızın, səxavətinizin və qəhrəmanlığınızın şahidi olduq. Siz öz doğma və yaxınlarınızdan uzaqda həyatınızı riskə ataraq xəstəliyi yenməyə kömək edir, həyatları xilas edir, insanlara inam və ümid bəxş edirsiniz. Sizin gündəlik zəhmətiniz, peşə borcunuza sadiqliyiniz, pasientlərə xoş münasibətiniz, şəfqət və mərhəmətiniz ən yüksək qiymətə layiqdir. Sizin hər birinizə hünər, dözüm və ən əsası da can sağlığı arzulayıram deyə birinci vitse-prezident Mehriban Əliyeva təbrikində qeyd edib.